Əziz tamaşaçılar, baxın, izləyicilər, baxın, bura Dinə qəsəbəsidir. Dünənləri xanım Mehriban Əliyeva Dinə qəsəbəsinə gəlmişdi. Bu, Acarsunun panikli var burada. Və hal-hazırda bu küçədə Mehriban xanım gəlməmişdən 1 saat, 2 saat öncə burada torpaq var idi. Baxın, siz baxın, görün nə eləmişdir. Bura qədər daşıyıblar, qırağa çəkiblər ki, güya ki, indi küçə təmiz küçədir, belə deyək. İndi hal-hazırdakı küçənin vəziyyəti budur. Güya ki, bunlar yolu düzəldiblər ki, şo. Mehriban xanım baxanda bilsin ki, hə, yol düzəldir. Hal-hazırdakı durum da göz qabağındadır. Bilirsiniz necədir, əziz izləyicilər? Biz ancaq özümüzü aldadırıq həmişə və çalışırıq ki, birimizə ataq, birimizi məhv eləyək və heç vaxt biz istəmirik kimsə qabaqda olsun, istəmirik kimsə yaxşı işlər görsün. Hamı pul peşindədir. Baxın indi, əziz izləyicilər, indi mən sizə vəziyyətini izah edəcəm. Bu yol burada gəlir, hal-hazırda yağış yağmışdır bir hadisə 15-20 gün qabaq. İndi baxarsınız yola, görün yol nə vəziyyətdədir. Və burada belə bir şey var, zivil maşını var. Hal-hazırda o əsas yoldan gedir və bu küçələrə girmir. Və bizim burada yaşayan sakinlər isə yaşayan sakinlər isə hər axşam öz zibillərini gətirib tökürlər yolun qırağına. Və bunlar fikirləşmirlər ki, bu yoldan onun uşağı məktəbə gedir. İndi göstərəcəm kadra baxın. Əziz izləyicilər, mən Mehriban xanımdan xahiş edirəm, cənab prezidentdən xahiş edirəm ki, bu yollardan keçəndə, əsas yollardan keçəndə, heç olmasa, maşında ola bilər, maşından aynasından sola, ya sağa baxsın, ara küçələrə baxsın, baxsın ki, gör vəziyyət nə yerdədir, vəziyyət nə yerdə olduğunu baxsın və qoyduğu kadrlar, qoyduğu məmurlar görsün ki, prezidenti necə alladır. Baxın. Görsünüz, əziz tamaşaçılar. Belə şey heç adı yoxdur. Sizə göstərəcəm, qarşıda yer var, olanı göstərəcəm. Baxarsınız. Burada bir yer var. Və plus burada sahibsiz itlər də var. Və bu sahibsiz itlər günü-gündən çoxalır. Baxın, əziz izləyicilər. Xahiş edirəm. Xahiş edirəm, bu videonu paylaşın. Baxın bu zibilliyə. Baxın. Görürsünüz, düzdür. Deyəcəksiniz ki, bu zibilli kimsə gəlib ora tökür, düzdür. Burada yaşayanlar tökür. Amma bir məsələ ondan ibarət ki, burada zibil qabı olsa ki, sakinlər bura tökməzlər, düzdürmü? Baxın, əziz tamaşaçılar. Bura tam antisanitariyadır da. Görürsünüz. Bunların hamısı uşaqlar üçün, bizim gələcəyimiz üçün çox təhlükəlidir. Görürsünüz əziz izləyicilər. Baxın. Xahiş edirəm, bu videonu paylaşın. Aidiyyatı qurumlar bunlarla məşğul olsunlar. Sağ olun, gələn görüşlərə kimi.